Mən bu şiiri Kürdəmir rayonu Əhmədovlar ailəsindən, gənc yaşında velosipeddən yıxılaraq dünyasını dəyişən Məhəmmədin əziz xatirəsinə anası adından yazaraq təsir edirəm. Allah məkanın cənnət eləsin. Bu dünyada yaşamağı nədənsə ölüm qıymadı. Fələk aldı əlimizdən, anan səndən heç doymadı. Anan səndən heç doymadı. 15 yaşın, 15 yaşın nə yaşdı ki? Balam, dərdindən inlədim. Şəklin vurulub daşlara, baş daşına lay lay dedim. Ömrünün gözəl çağında çiçəyi kimi solan balam. Kaş ki mən ölərdim, məzarda daş olan balam. Dözmək elə çətindir ki, can Məhəmmədin, can oğul, qara torpaq ünvanındır. Məzarına qurban oğul, zalın fələk necə qıydın? Əlimdən aldım balamı, varlığına şükür edirdim. Məzara saldım balamı, varlığına şükür edirdim. Məzara saldım balamı, məzara saldım balamı.